sağlam kimi yaşamaq istəyirsə, buyursun Zaur müəllimin qəbuluna. Mən Seydov Sahət Abiloğlu. Şiddətli bel ağrılarım var idi. Hətta ən yüksək ağrı kəsilər məhkəməyə edə bilmirdi. Və dünən əməliyyat oldum, bu günləri Allahıma çox şükür tam sağlam vəziyyətdir. Və deyirlər ki, onurğa əməliyyatı insanı şişəsidir. Amma elə deyil. Bu günləri özüm də gördüm və şahid oldum ki, bugünkü vəziyyətimdə yəni heç bir qorxusuz bu əməliyyat oldu. Çox yüksək səviyyədə. Yəni qorxmaq lazım deyil. Sağlam kimi yaşamaq istəyirsə, buyursun Zaur müəllimin qəbuluna. Allah hamıya can sağlığı versin.